Axşamınız xeyir olsun, istəli tamaşaçılar. Diqqət Mərkəzinə Nigar Sabir qızının təqdimatında baxırsınız. İkinci Dünya müharibəsinin iştirakçısı, Niderland Müqavimət Hərəkatının fəal üzvü, medal ləqəbli Məmməd Məmmədovun qızı Nənə xanım Məmmədova, indiki adı ilə Nensi Doomen, Diasporlar İş üzrə Dövlət Komitəsinin dəvəti ilə Azərbaycana səfərə gəlib, biz də onu studiyamıza dəvət etmişik. Xoş gəlmişsiniz. Nensi xanım, 8 ildən sonra yenidən Azərbaycandasınız, vətəndəsiz, nə hiss edirsiniz? I feel honored to be back again. For the third time, but the second time in Baku. For me, it's really a great honor that I met Mr. Aliyev this morning and the First Lady. It was so personal. They had a great conversation with me about my dad, that they were proud of him over here, that he's a hero in Azerbaijan, that I'm always welcome in Azerbaijan. Well, I'm only here for 1 day now. We arrived yesterday. That's a big impression for me and my family and our mayor of the town Oosterwijk, who was with us over here. That's my impression. Əvvəla qeyd eləmək istəyirəm ki, bu mənim Bakıya ikinci səfərim, Azərbaycana isə üçüncü səfərimdir və təəssüratlarımla bağlı xüsusilə qeyd eləmək istərdim ki, çox gözəl hisslər keçirirəm. Bir məsələn, diqqətinizə çatdırmaq istərdim ki, cənab prezidentlə görüşümüz keçirildi və həmin görüşdə həmçinin birinci vitse-prezident də iştirak edirdi. Burada ümumiyyətlə keçirilən bu görüşdə bir qəhrəman kimi mənim atamla bağlı çox gözəl sözlər söylənildi. Bu təbii ki, məndə böyük qürur hissi oyadır. Özümü Oosterwijkdə hiss elədiyim kimi burada hiss edirəm. Ümumi təəssüratlarım isə yenə qeyd etdiyim kimi çox gözəldir. Nensi xanım, sizin atanız 2-ci Dünya müharibəsi zamanında Ukraynada əsir götürülüb və daha sonra Hollandiyaya aparılıb. Əsirlikdən qurtulub amma və daha sonra partizan dəstəsinə qoşularaq Niderland Müqavimət Hərəkatının fəal üzvü olub. Bax, istərdim atanız haqqında tamaşaçılara da geniş məlumat verəsiniz, onun qəhrəmanlıqları barədə danışasınız. I don't know anything about my father's struggle during World War II. He never talked about it. He didn't want to talk about it. The only thing I found out afterwards, and Mr. Elgan Alaskarov and Mr. Fuad Iskandarov from the formal embassy to the Kingdom of the Netherlands, they found out more than I did, but I didn't really want to know it because I don't want to know which grief and which sadness my father had during World War II. Atamın 2-ci Dünya müharibəsi illərində o mübarizəsi, istər o müqavimət hərəkatı vaxtı mübarizəsi və müharibə ilə bağlı, bütün hadisələrlə bağlı biz ümumiyyətlə heç bir şey danışmayıb. Yəni o kədərli hadisələr olduğundan, kədərli təəssüratlar olduğundan o bizimlə bunları heç vaxt bölüşmək istəmirdi. Və yeganə bu, onun mübarizəsi ilə bağlı əldə etdiyimiz məlumatlar sırf Azərbaycanın həmin ölkədə səfiri Elxan Ələsgərov, eyni zamanda Fuad İskəndarovun bizə belə deyim, verdiyi məlumatlarla bağlı olub. Onlar müəyyən, onun mübarizəsilə bağlı müəyyən faktları əldə ediblər, bizə məlumat veriblər. Ümumən isə kədərli təəssüratlar olduğundan bununla bağlı konkret bir şey deyə bilməyəcəm. Nensi xanım, atanız Hollandiyada bir çox xidmətlərinə görə kral ailəsinin fəxri üzvü seçilib. Bax, bu barədə nə bilirsiniz, nə danışa bilərsiniz? About this, I am still very proud of him because as being born Azeri, what he achieved in the Netherlands, in that country, then when you achieve the highest reward by the Queen, our former Queen, that says something about a person who deserves it, who he was. He was a very well integrated person and well-known person in the Netherlands. I'm proud of it. Təbii ki, bununla bağlı çox qürur hissi keçirəm. Ümumiyyətlə bir Azəri olaraq, belə deyim, ən yüksək ali mükafat sayılan kral ailəsinin ordeninə təltif olunmaq, oradakı sabiq kraliçanın, yəni atamı belə bir şərəfə nail görməsi təbii ki, çox qürur vericidir. Çünki bu, həmin ölkədə ən yüksək ali mükafatlardan biri sayılır. Mənim atam, düşünürəm ki, buna həqiqətən də layiq idi. İstər onun göstərdiyi qəhrəmanlıqlar baxımından, istər yerli cəmiyyətə inteqrasiya etməsi baxımından bu çox qürur verici bir hadisədir. No, I want to speak a special word about diaspora, the people who are with me now during those days, how they achieved himself for me to come back to Azerbaijan, to Baku in this case,
and how they do everything for me. And then especially the Minister of Diaspora, Mr. Fuad Muradov, and the Minister of the European Committee, Mr. Sail Gazimov. They do such a lot of work for me and my family over here and back in the Netherlands when they were in November in the Netherlands, visiting my father's monument, my father's street name. He has a street name also in the Netherlands. And they do such a lot for me and my family to feel at home for me in Baku and in whole Azerbaijan. And I want to speak a very special word of thanks to those people. Bir qədər diasporadan da danışmaq istərdim. Ümumiyyətlə mənə həmin ölkədə verilən dəstəkdən və köməkdən, burada xüsusilə Diaspora üzrə Dövlət Komitəsinin sədri cənab Fuad Muradovun adını xüsusi qeyd eləmək istəyirəm. İstər Bakıya gəlişimdə onların mənə böyük dəstəyi olub, istərsə də Niderlandda, məsələn, Avropa Azərbaycanları Konqresinin prezidenti Sahil Qasımovun adını çəkmək istərdim. Məlum oldu ki, Niderlandda mənim atamın adına abidə ucaldılıbdır. Eyni atama abidə ucaldılıb, eyni zamanda atamın adını daşıyan bir park da vardır. İstər Niderlandda, istərsə də bugün burada mənim Bakıya gəlməyimdən həmin şəxslərin böyük rolları var. Mən onlara xüsusi təşəkkür etmək istərdim. Nensi xanım, dediniz ki, atanız müharibə illəri ilə bağlı o kədərli xatirələri sizinlə bölüşmürdü, amma o vətən həsrəti ilə yaşayıb Azərbaycan haqqında nə danışırdı sizə? He kept talking about it. Well, it was his land of birth, of course. It wasn't his choice to leave it. It was because of World War II we had to leave it. But he always wanted to come back, and he was so glad that he succeeded to come back in '72 for the first time. Sadly enough, it has been the last time. No, '73 he went back also, so he's been back twice. Sadly enough, afterwards, never again, because he got older and, well, his health wasn't that good at the moment. But he kept talking about his land of birth, about Azerbaijan. And he talked to me about Azerbaijan. That's why I love Azerbaijan also. Azərbaycanla bağlı təbii ki, müəyyən təəssüratları var idi və bu təəssüratlarını da bölüşürdü. Ümumiyyətlə qeyd etmək istərdim ki, atam vətəninə bağlı və vətəni Azərbaycanı çox sevən bir vətənpərvər bir insan idi. Və həmin dövrdə təbii ki, ölkəsini, doğma vətənini tərk etmək heç də istəmirdi. Lakin İkinci Dünya müharibəsinin başlanması və müharibə dövrünün reallıqları onu buna məcbur etdi. Ümumiyyətlə, qeyd etmək istərdim ki, 2 dəfə özü vətəninə, doğma vətəninə qayıtmaq istəyirdi. İstər 1972-ci ildə, daha sonra 1973-cü ildə. Yəni 2 dəfə bununla bağlı müəyyən cəhdlər olmuşdu. Lakin mövcud şərait və o reallıqlar təbii ki, buna bir qədər imkanı vermədi. Ümumi isə atamın təbii ki, mənə istər Azərbaycanla, istər Bakı ilə bağlı müəyyən xatirələri var idi ki, onu bölüşürdü. Nensi xanım, atanızın həyatında çox kədərli anlardan birinə toxunmaq istəyirəm. Onunla bağlı məlumatı oxuyarkən mən bu məqamla rastlaşdım. Atanız təbii ki, vətənə dönə bilməyib müəyyən səbəblərdən özünüz də qeyd elədiniz. Düz 31 il vətən həsrəti ilə yaşayıb, eləcə də anasının həsrəti ilə yaşayıb və o 1972-ci ildə Qızıl Xaç Cəmiyyətinin vasitəçiliyi ilə doğma Zaqatalaya gəlib, amma burada öyrənib ki, anası artıq vəfat edib və oxuduğum qədərilə anasının qəbri üzərində saatlarla ağlayıb və siz də səhv eləmirəmsə o səfərdə atanızı müşahidə eləmisiniz. Bax, bu barədə o günləri necə xatırlayırsınız? It was impressive as a child of 11 years old, going to, well, not a strange country for me, only I knew it from stories from my dad. I was going to visit it myself, together with my mother and my dad. It made such a big impression as a child of 11 years old, how people were here, very friendly, very personal. I saw my family I didn't know before. They made me feel at home. They made me feel like I was from Azerbaijan, which well, of course, I'm part of Azerbaijan, I'm part of Holland. But I felt at home, but I still do. Every time I visit Azerbaijan, it looks like I'm coming home. I'm coming to my second country. That's my feeling about it. And my father, of course, was really proud and really nervous also when he came back to Azerbaijan for the first time after so many years. And he met his family. His mother wasn't alive anymore, so that was very sad for him, but, well, such things happen.
Təbii ki, həmin vaxt sizin də qeyd elədiyiniz kimi mən uşaq idim, həmin vaxtda mənim 11 yaşım var idi və təəssüratlarımı ümumiyyətlə bölüşdükdə mənə çox qəribə gəlir. Kiçik yaşlarında birinci dəfədir sən bu ölkəyə gəlirsən, tamam başqa bir ab-hava, Avropadan sonra burada adam özünü çox qəribə hiss edirəm. Onu qeyd eləmək istəyirəm ki, xalq məni, Azərbaycan xalqı məni çox dostcasına mehriban qarşıladı və burada özümü həqiqətən də çox doğma səmimi bir atmosferdə hiss eləyirdim. Çox ətrafımda doğma, mehriban insanlar vardı və mən də artıq özümü bu cəmiyyətin, bu ölkənin bir parçası olaraq özümü hiss edirdim. Təbii ki, Azərbaycana gəlmək, vətənə qayıtmaq mənim atam üçün də çox qürur verici idi. Özünü çox xoşbəxt, çox yaxşı hiss edirdin. Yenidən uzun illərdən sonra vətəninə qayıtmaq çox gözəl bir hissdir. Yəni tarixdə belə şeylər baş verir. Bunlar təbii proseslərdir, təbiidir. Nensi xanım, atanız Məmməd Məmmədov müharibə illərindən sonra polis itlərinin təlimi ilə məşğul olan bir birlik yaradır və bildiyim qədərilə bu birliyin yaranma tarixçəsi də maraqlıdır. Bax, bu barədə nəsə deyə bilərsinizmi? He wanted, when he stayed in Holland after World War II, he wanted to integrate as much as he could. And he joined the police dogs. He convented it in 1965, as I remember correctly. He joined a football club. He joined everything which concerned the Netherlands. First of all, to learn the language very well. Second of all, to integrate and to make new friends in, for him, a strange country in the beginning. And we always had police dogs at home. I can't remember anything but dogs, dogs, dogs. It was his life. It was his life. And when he got too old to train them again, well, he had to sell them. And it really hurted him that he couldn't have a police dog anymore, because that was his life during all those years. But he couldn't anymore. Bəli, çox maraqlı bir məsələyə toxundunuz. Ümumiyyətlə, polis itləri ilə bağlı çox böyük bir hekayə vardır. İlk öncə onu qeyd etməliyəm ki, hələ Hollandiyaya, yəni köçəndən sonra Hollandiyada yaşadığı müddətdə atam daha çox çalışırdı yerli cəmiyyətə inteqrasiya eləsin və elə polis itləri birliyi də məhz bu inteqrasiyanın bir tərkib hissəsi kimi idi. Atam ilk öncə çalışırdı yerli dili öyrənsin, daha sonra Hollandiya cəmiyyətində özünə yeni dostlar qazansın və polis itləri birliyinin yaradılması da bunun bir hissəsi, tərkib hissəsi idi. 1965-ci ildə bu birliyi təsis etdi və bu birlik bizim həyatımıza da artıq belə deyə inteqrasiya eləmişdi. Elə hər yerə baxırdıq, evdə də biz artıq bu polis itlərini görə bilirdik. Ümumiyyətlə, bu birlik, polis itləri birliyi atamın həyatının çox, belə deyim də, ən əsas vacib hissəsinə çevrilmişdi desəm, yanılmaram. Nensi xanım, hazırda Hollandiyada atanızın xatirəsi necə yaşadılır? He's commemorated every day, and especially, to be honest, by the Azerbaijani people. Thanks to, again, Mr. Elgan Adaskerov and Ambassador Fuad Iskandarov, Diaspora, Mr. Muradov. They keep the memory alive. They visit Holland, they visit the monument, they visit the street name, they visit me. And it's my opinion, as long as they remember my dad, he's still alive for me. He's still alive for me. And I'm so proud of all the Azerbaijani people that they do such a lot to commemorate my dad everywhere. And well, of course, the Dutch people also. So I'm very grateful to everyone, Atamın xatirəsi Hollandiyada demək olar ki, hər gün yaşadılır və hər gün Hollandiyada onun xatirəsi yad edilir. Mən bayaq da bu məsələyə toxundum və bir daha təkrarlamaq istərdim ki, İlxan müəllim Ələsgərova, eyni zamanda Diaspor Komitəsinin sədri Fuad Muradova bununla bağlı diaspor nümayəndələrinə təbii ki, böyük təşəkkürümü bildirmək istərdim. Onlar istər atamın adını daşıyan küçə, istər atamın şərəfinə o cadılmış abidəni yad etməkdən və yaxud da ki, mənə tez-tez baş çəkirlər və bu mənim üçün çox sevindirici bir haldır və ümumiyyətlə atamın xatirəsini yad edən bütün Azərbaycanlılarla fəxr edirəm. Burada təbii ki, Hollandiyada yerli ictimai nümayəndələrində onları da unutmamalıyam. Bir sözlə hər birinə buna görə çox təşəkkürümü bildirirəm və bayaq da qeyd elədiyim kimi xatirəsi, atamın xatirəsi hər gün yad edilir, hər gün anılır. Nensi xanım, siz iki ölkənin qəhrəmanının qızısınız. Necə hissdir? You mean which impression it gives me or my daughter? Yes.
My daughter, being, well, Məmməd Məmmədov's granddaughter, is very surprised by everything that's going on. This morning we met Mr. Aliyev, the president, and the first lady. So she's only 21 now, and it's so impressive for a girl of 21 what, again, the Azerbaijani people and everyone here in Azerbaijan is doing for me and my family. But we all, my husband, our major who is with us now, my daughter and me are so proud of everything that happens. And it gives us such a good feeling that my father is not only a hero in the Netherlands, in where we live, but also a hero in Azerbaijan, where he was born. Such a proud feeling for us. We want to thank everyone. Siz bu təəssüratlarla bağlı soruşdunuz. Ümumiyyətlə, cənab prezidentlə görüşümdə də bunu hiss elədik. Ümumiyyətlə, istər Azərbaycanda, istərsə də yaşadığımız yerdə, yəni belə bir qəhrəmanın qızı olmaq təbii ki, qürur vericidir. Mən bununla fəxr edirəm və həmişə də bunu xüsusi vurğulayıram. Və yəni Azərbaycan təbii ki, onun yəni doğulduğu yerdə qəhrəman olmaq, bir də bizim yaşadığımız hal-hazırda yerdə qəhrəman olmaq böyük qürur verici bir hissdir. Buna görə yenə bir daha mənə olan, bizə olan, ailəmizə olan xoş münasibətə görə hər kəsə təşəkkürümü bildirirəm. Təşəkkür edirik sizə Nensi xanım, studiyamıza gəldiyiniz üçün, dəyərli vaxtınızdan bizim proqramımıza da ayırdığınız üçün və sizi yenidən Azərbaycanda görəcəyimizə şad olacağıq. İnşallah gələn səfərinizdə yenidən sizi elə bu studiyamızda qonaq etmək istəyirik. Təşəkkür edirik. I want to thank you very much for having me here and letting me tell a bit of the story about my dad, because everything that's happening now is because of my dad. Thank you very much. Mən də öz növbəmdə sizə təşəkkürümü bildirirəm. Atamla bağlı xatirələri sizinlə paylaşdığımıza görə, yəni bu tarixi hadisələrə bir daha təkrar döndüyümə görə, mənə belə xoş hisslər yaratdığınıza görə sizə xüsusi təşəkkür edirəm. Çünki məhz atamın sayəsində bugün mən buradayım, bugün mən öz fikirlərimi sizinlə bölüşürəm. Təşəkkür edirik bir daha. İstərli tamaşaçılar, xatırladım ki, studiyamızın qonağı 2-ci Dünya Müharibəsinin iştirakçısı, Hollandiya Müqavimət Hərəkatının fəal üzvlərindən olan Medal ləqəbli Məmməd Məmmədovun qızı Nənə xanım Məmmədova, indiki adı ilə Nensi Doomen idi. Proqramı Nigar Sabir qızı təqdim etdi. Bizi izlədiyiniz üçün təşəkkürlər.